Salam əziz şagirdlər, hörmətli müəllimlər. Bu gün Telegram-dayıq. Çox maraqlı bir işimiz var. Çoxdan da adını eşitdiyiniz KimyaTermin botu nəhayət ki, canlı-canlı görə biləcək bu video ərzində. KimyaTermin bot nədir? KimyaTermin bot mənim tərəfimdən hazırlanmış və ona verilən kimya terminlərinin izahını qaytaran bir Telegram botudur. Soxtan da bu bot üzərində işləyirdi. Məsələn, dünən axşam da bir video paylaşmışdım, lakin sonra gördüm ki, botda problem var, deyə videonu sildim. Nəhayət ki, botun bütün problemlərini həll elədik və bot ə, canlıdır və işləyir. Gəlin görək siz bu botu necə tapacaqsınız, necə istifadə edəcəksiniz və ən əsası onu qruplarınıza necə əlavə eləyəcəksiniz. Bu kimi məsələlərlə tanış olaq. İlkincə Telegramın axtarış yerinə sadəcə olaraq kimya termin bot yazmağınız kifayətdir. Əgər düz yazmısamsa, 2 termin bot çıxır. İkisi də mənim botlarımdır. Fərqi nədir? Qara bot e, onlayndır. Yəni onun kodları hal-hazırda Heroku üzərindədir və mənim kompüterim yanında oldu olmadı, daxil yoxdur. Bot işləyir. Ağ bot isə mənim kompüterimdədir. Hal-hazırda də burada PyCharm üzərində lokal fayl şəklindədir və bu bir növ test e, məqsədi ilə yaradılıb. Yəni bunun zərinə mən daimi dəyişikliklər eləyə bilərəm. Bu birisi isə Qarabot isə əsas sizə lazım olan bot budur. Yəni mənim kompüterimin yanlı və ya söndülü olmasından as olmayaraq bu bot hər zaman onlayndır və hər zaman suallara cavab verir. Gəlin ilk öncə bu botla tanış olaq, görək bu bot bizim üçün nələr eləyə bilər. Bota daxil olanda bot sizə özünü təqdim edir və mənim telefon nömrəmi verir və deyir ki, bazamı zəngəlləşdirmək üçün əlaqə saxlaya bilərsiniz. Bu çox vacibdir, əziz yoldaşlar, çünki bu botun bazasında hazırda 40-a yaxın termin var və bu terminləri şagirdlərimdən biri çox sağ olsun, o işləyib göndərib, çünki mənim ona həqiqətən vaxtım yox idi. Və siz də əgər bota hərəniz bir 20-30 termin göndərsəniz, inanın ki, bütün orta məktəb kimyasını bot başdan ayağa izah eləyə bilər terminlərini. Ona görə də əlimizi biraz daşın altına qoyaq. Yəni botun daha çox ə, cavab verə bilməsi üçün daha çox termin göndərək mənə ki, mən onları botun ə, dictionary-sinə yerləşdirim, yəni databazasına. Gəlin başlayaq uşaqlar, startı vuraq. Start vurduğumuz zaman ə, starta uyğun bir cavab gəlir. İzahını bilmək istədiyin termini ee də burada biraz səhv gedib, onu düzəldərəm. Kiçik hərflərlə və dəqiq daxil edin deyir. Və biz bura bir termin daxil edək. Məsələn, atom daxil edək bura, yazı yerinə yazaq atom. Atom yazdık və enter vurduq. Atom termininin alanın kimi deyir, neytral hissəciktir. Məsələn, bir termin daha daxil edək. Kation yazaq, yenə onun dediyi kimi kiçik hərflərlə. Kation yazdık. O da deyir ki, müsbət yüklü ionlar katyonlar və ya müsbət yüklü ionlar əslində biraz dil səhfləri eləyir. O da ki kodla bağlı olan bir şeylərdir. Məsələn, anion, onlar düzəlməyi də problem deyil, sadəcə biraz kodun üzərində e, diqqətlə sətir-sətir gəzmək lazımdır. Anion dedik, anion e, mənfi yüklü ionlardır deyir. Belə-belə terminləri sizə verdiyiniz anda izahını qaytarır. Məsələn, başqa terminləri də bilir. Məsələn, hibridləşməni səhv eləmirsiniz bilməlidir. Yazaq bura hibrid, ləş, mə Hibridləşmə yazdık, enter vurduq. Bəli, hibridləşmələndə bilər. Yaxşı, bəs bu termin botunun imkanından qruplardan necə istifadə edə bilərsiz? Qruplarda istifadəsini yoxlamaq üçün balaca belə bir qrup yaratdım. Sürətli kimya kursu adında bir qrupdur. Qrupun üzvlərindən ikisi botlardır. Biri mənim OBS profilim olmalıdır. Səf eləmirəmsə. Və bu qrupa siz də qoşula bilərsiniz. Botu burada sınaqdan çıxara bilərsiniz. Qrupa, məsələn, Atom nədir yazsanız, misal üçün atom nədir bele yazsaq, bu təbii ki bu söhbətlərə qarışmayacaq. Bu botun səlahiyyətində deyil. Bot hansı söhbətlərə qarışır? Sərf terminlər tək yazılanda. Məsələn, yenə də siz bura atomu tək yazsanız, hə, onda artıq botlar ikisi də həmin termini görür. Baxın, mənim kompüterimdəki bot da aktivdir deyə hər şey eyni vaxtda cavablandırırlar onu. Məsələn, mən PyCharm-ı bağlasam, o bot sönəcək. Exit deyəyib və terminate edəyik və indi botlardan biri cavab verməyəcək. Məsəl üçün gəlin dipol yazaq, dip ol. Dipol. Bəli, opsi bot getdi, kompyuterimdəki bot işləmir. Hal-hazırda ancaq Heroku üzərindəki onlayn bot işləyir, suallara cavab verir. Ə siz bu qrupu qoşulmaq üçün qrupun istəyirsiz bu hissəsini sizə göstərərəm. Sürətli kimya kursu bəlkə də belə yazıb tapacaqsınız. Və qrupa istifadəçi siz botu öz qruplarınıza necə əlavə edə bilərsiniz? Bunun üçün də çox sadə bir yol var. Burada üzüvlər var. Fikir verin bu qrup Mən admin deyiləm deyə məndə çıxmır yəqin ki o hissə. Burada add member hissəsi olur. Yəni üzv əlavə et, üzv əlavə et hissəsindən bizim botları tapırsınız axtarış yerindən. Həmin botları dəvət edirsiniz qrupunuza və botları qrupa daxil eləyəndən sonra onlara admin statusu verməlisiz ki, onlar terminləri izah edə bilsin. Və bundan sonra sizin əgər kimya qrupunuz varsa, botlar həmin qrup üzərində işləyirlər. Yəni gördüyünüz kimi sakit dayanırlar, söhbətlərə qarışmırlar. Məsələn, kimsə salam yazsa, yə ya da Məsələn, hansısa bir suallar soruşsa, təbii ki, botlar o söhbətlərə qarışmır. Fikirlərin heç nə etmirlər. Amma birdən terminlər e, tək gəlsələr, hə, o zaman artıq bot işə düşür. Məsələn, görüm burada nə var? Dövr var. Dövr sözünü izah eləyə bilməlidir. Dövr, baxaq görə izah eləyirmi? Dövr, bəli. Yəni terminlər tək gələn kimi artıq bot onları görür və qrupda izahını verir. Eee, bu videonu digər fənn müəllimlərinin izləməyinə həddən artıq çox istəyirəm. Çünki Mən kimya müəllimiyəm və proqramlaşdırmanı az çox bildiyim üçün öz botumu yarada bildim. Və mən çox istəyirdim ki, Telegram üzərində digər fənlərin də botları olsun. Məsələn, fizika, coğrafiya, ədəbiyyat, bir çox fənn müəllimləri öz botlarını yaratsınlar. Elə çətin bir şey deyil. Mənimlə əlaqə saxlasanız, sizə öz botunuzu yaratmaqda köməkli göstərə bilərəm. Bu şəkildə istifadə edib öz botlarınızı yaradarsınız. Bu niyə bu qədər vacibdir? Çünki biz Vikipediya-da və ya internetdə başqa resurslardan terminlərin izahına baxdığımız zaman çox uyğunsuz tərcümələr çıxa bilər və o tərcümələr izahı düzgün vermir. Ona görə də hər müəllim əgər öz botunu yaratsa bu şəkildə və biz də həmin terminlərin izahını bir növ müəllifin öz dilindən eşidə bilərik. Və düşünürəm ki, bu ölkə təsiri üçün də faydalı bir addım olar. Mənvəli Əliyev növbəti videolarda görüşənə qədər diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.